Allah'ın selamı olsun size. Cuma gününüz mübarek. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Allah razı olsun. Cümlemize cümleniz mübarek olsun. Ben bütün Müslümanları, aile ve severleri cümleni təbrik eləm, mübarək eləm. Xeyirli ve bərəkətli rüzgar olsun inşallah. Allah bizi Əhl-i Beytdən qiyamət günü məşhur eləsin inşallah. Təşəkkür edirik. Bugünkü sualımız ondan ibarətdir ki, Allah bizi nə üçün yaradı? Nəyə görə yaradı? Bismillahirrahmanirrahim və mehriban və rahimli Allahın adı ilə başlayıram. Allah təbarək təala mələkləri yığmışdı bir yerə. Yəni o mən dərk eləməyə mənim o qədər elimim, savadım yoxdur. Və şeytan da orada idi. Allah lənət eləsin şeytana. Və Allah təala buyurdu ki, dedi mən insan yaratmaq istəyirəm yer kürəsində. Və mələklər buyurdu ki, ya Rabbim, bəs bunlar yer üzərində qan tökərlər, fəsadlar törədərlər. Allah təbarək təala buyurdu ki, o bir qisim insanlar onu eləyər. Yəni mənim sözümü dinləyən, sözümə qulaq asan, əməl eləyən onu eləməyəcək. Çünki ibadət eləyəcək, namaz qılacaq, oruç tutacaq və başqa vacib əməllərini yerinə yetirəcək inşallah. Və şeytan onda Adəm peyğəmbərə yaradandan sonra şeytan iblis Adəm peyğəmbərə səcdə eləmədi. Allahın əmrindən qaçdı və insanlar da yəni yer üzündə fəsad törətdi və peyğəmbərlərimiz, məsələn peyğəmbərlərimiz şəhid oldu, imamlarımız Kərbəla hadisəsində məsələn insanlar yolunu azmışdı və İmam Hüseyn ağa da şəhid oldu və s. Allah sizin cümlənizi Allah razı olsun. Allah'ın salamı olsun size. Cümə gününüz mübarək olsun. Sağ ol, sizlən bahəm. Allah razı olsun, təşəkkür edirik. Bugünkü sualımız ondan ibarətdir ki, Allah bizi nə üçün yaradıb? Allah bizi yaradıb ki, ona qulluq eləyək, ibadət eləyək. Bu dünya imtihan dünyasıdır. Yəni biz də imtihan üçün gəlmişik. İnşallah imtihandan uzaq çıxarıq. Yəni, Allah böyükdür, Allah bizi bağışlayar inşallah. Allah razı olsun. Təşəkkür edirik. Allah'ın salamı olsun size mi? Cümə gününüz mübarək olsun. Aleykümselam. Cüməniz mübarək. Çox sağ olun. Allah razı olsun, təşəkkür edirəm. Amma bugünkü sualımız ondan ibarətdir ki, Allah bizi nə üçün yaradıb? Allah bizi yaradıb ki, Allaha biz ibadət eləyək. Allahın huzurunda qalaq, Allahın xoş əməllərindən eləyək. Yaxşı əməl sahibi olaq. Allah bizi yaradıb, Allaha ibadət eləyək. Allah razı olsun, çox sağ olun, təşəkkür edirəm. Sağ ol, sağ ol. Çox məyiz olsun. Sağ ol. Sağ olun. Allahın salamı olsun sizə. Cümə gününüz mübarək olsun. Əs-salamu aleyküm. Hamının cümə bayramı mübarək olsun. Sizinlə baxəm. Allah razı olsun. Təşəkkür edirik. Bugünkü sualımız ondan ibarətdir ki, Allah bizi nə üçün yaradıb? Nəyə görə yaradıb? Quran-ı Kərimin Əzəliyyət surəsinin 56-cı, 51-56-cı ayəsində Allah buyurur ki, mən cinləri və insanları mənə ibadət etmək üçün yaratmışam. Bizə yəqin ki, Allah mən də bu sürəyə əsasən, sürənin 51-56-cı ayəsinə əsasən deyirəm ki, yəqin Allaha itaat, ibadət etmək üçün yaradıb. Allah razı olsun, təşəkkür edirik. İmam Həsən Məscidə hansı xidməti göstərirsiniz? Əslində, mənim saham tamamilə başqa bir sahədir. Əlimdən gəldiyi qədər hamıya kömək edirəm. Təmirdə fəal iştirak edirsiniz? Bəli, əsasən cümə günləri, çox günlər gələ bilmirəm. İşimlə bağlı. Allah razı olsun, çox sağ olun, təşəkkür edirik. Çox sağ olun, Allah razı olsun. Thank you.
Allah'ın salamı olsun size. Cuma gününüz mübarek olsun. Bağım inşallah. Aleyküm selam ve rahmetullah ve berekatuhu. Allah razı olsun. Bugünkü sualımız ondan ibarətdir ki, Allah insanı nəyə görə yaradı? Allah insanı, Allah Teala insanı nəyə görə yaradı? Birincisi Hazreti Şahin olmaq üzrə bütün dünyadan köçən alimlərimizin ruhları şad olsun. Onları məkanların əhli beytinə məşhur edəsin. Qalan alimlərimiz, üstadlarımız Hacı Eldəyə olmaq üzrə bütün hamısına can sağlığı, ömür bərəkətli versin. İnşallah biz də onlardan bəhrələnək, feyizə çataq inşallah. Allah Teala insanı niyə yaradıb? Allah Teala insanı yaradıb, mələkləri yanına çağırdı. Mən dedi ki, yeryüzündə xəlifə seçəcəm, insan yaradacam. Mələklər də buyurdu ki, yeryüzündə insan yaratsan, onlar qan tökəcək. Allah Teala buyurdu ki, mən bildiyimi siz bilməzsiniz. Allah Teala Cənab-ı Cəbir Əleyhisselam buyurdu ki, yeryüzünə yenirsən, torpaq gətirirsən. Bu Ərəbistandan bir ovuz götürdü, Hindistandan, bir də Fələstindən bir ovuz torpaq götürdü, onları qarışdırıb getdi Allahın huzuruna. Allah Teala Adəm atamızı yaratdı. Sonra Adəm atamız da Allah Teala'ya buyurdu ki, mən təkəm, onda dedi sənə eş seçəcəm. Adəm atamızın sol qavrqasından Havva anamızı yaratdı, eş seçdi. Sonra başladı bütün əşyaların adlarını Adəm atamıza öyrətməyə. Öyle mələklərə də buyurdu ki, indi gəlin. Adəm atamız əşyaların adını seçəndə onlar tövbə elədilər, deyirlər ki, biz səhv eləmişik, yəni səcdə elədilər. İblisdən başqa. İblis səcdə eləmədi, dedi sən məni oddan yaratdın, Adəm isə torpaqdan. Ona görə mən ondan üstünəm. Orası da var ki, ilan vasitəsi ilə iblis girdi ilan vasitəsilə cəhənnəmə, onları azdırdı. Yəni dedi bu meyvədən cənnətdə meyvədən yesəniz sizi Allah Teala əbədi cənnət verir deyə sizə vermir yeməyə. Onlar da meyvəni yedilər, bunların ayıb yerləri görsəndi. Bunlar incir yarpaqlarından başladılar ayıb yerlərini örtdülər. Sonra Allah Teala onlara dedi ki, siz İblisə uydunuz, indi yerisini yeryüzünə bir-birinizə düşman olaraq. İblis də Allah Teala'da möhlət istədi. Niyə möhlət istədi ki, neçə min il Allah Teala'ya səcdə eləmişdi İblis. Ona görə Allah Teala da ona möhlət verdi, qiyamət gününə qədər möhlət verdi. Dedi, yeryüzünə yenin düşman olaraq, bir-birinizə düşman olun qiyamətə qədər. Kim dedi, mənim yolumu getsə, cənnətə daxil olacaq, kim İblisə uysa, cəhənnəmə vasil olacaq. Allah razı olsun. Sizden razı olsun. Hal-hazırda nə iş görürsünüz? Hal-hazırda məsciddə təmir işləri gedir. Məsciddə mala şqatur vırırıq. Məsciddə inşallah Allah Teala da bu işləyənlərə hamıya kim nə yani gücü, malı ilə, pulu ilə, qüvvəsi ilə versə Allah hamısının dünyasını köçənlərin ruhlarını şad eləsin, qalanlarını salamat eləsin. İnşallah Allah Teala da bizə güc, qüvvət versin ki Ramazan mübarək aya qədər inşallah bir çatdıraq. İnşallah Ramazanı məsciddə keçirək inşallah. Allah razı olsun. Təşəkkür. Sizdən də razı olsun. Allah razı olsun. Sağ olun. Allah sizi razı olsun. Allahın salamı olsun sizə. Cümə gününüz mübarək olsun. Aleyküm assalam. Hər vaxtınız xeyir olsun. Sizlə baxam inşallah. Allah razı olsun. Bugünkü sualımız Allah bizi nəyə görə yaradıb? Allah bizi yaradıb dünyada Allahın əmrlərini yerinə yetirməyə görə. Özümüz üçün savab qazanmağa görə. Özümüz üçün Allahın yanında yerimizi yaxşı eləməyə görə. Allah bizi ibadət üçün yaradı. Bütün müsəlmanları, bütün bəşəriyyəti ibadət üçün yaradıb, amma o elələri var bilmirlər. Onu müsəlmanlar çoxu bilir də ibadət üçün yaranmaqları. Allah razı olsun, təşəkkür edirəm. Sağ ol. Salam əleykum. Ya Allah. Cümləniz mübarək olsun. Salam əleykum. Necəsiniz? Sağ olsun, necəsiniz? Yaxşı, Allah razı olsun. Hazır bugünkü sualımız Allah insanı nə üçün yaradıb, nəyə görə yaradıb? Bəli. Mehriban və bağışlayan Allahın adıyla sizi və bizi izləyən hər kəsi bu gözəl gündə salamlayıram. Bildiyimiz kimi bugün həmi İslam Peyğəmbərinin Peyğəmbərliyə məbus olduğu ilahi vəhyin yer üzərinə indiyi gündür, məbəs bayramı elə günüdür, dünən, bugün o abahava, o ərəfədir və həmçinin də Rəcəb ayının sonuncu cüməsidir. Allah ömrümüzün sonuncu cüməsi qərar verməsin.
Suala gəldikdə, əslində sualı bir neçə cür cavab vermək olar. İlk olaraq istəyərdim Quran məntiqi ilə elə. Çünki Uca Rəbbimiz Zariyat surəsinin 56-cı ayəsində buyurur ki, Bismillahirrahmanirrahim وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونِ Mən cinləri və insanları mənə ibadət etsin deyə nazil etdim. Yəni, əsl həqiqətdə Uca Rəbbimizin bizi yaratmaqdan məqsədi ona ibadətdir. Amma ibadət məsələsi bəndəçilik məsələsi olduğuna görə sən tanımadan tanımadığı ibadət edə bilməzsən. Yəni, ibadət etdiyini tanıyıb, sonra ibadət etməlisən. Burada hədisi qüdsüdə belə bir hədis keçir ki, Uca Rəbbimiz buyurur, Kuntu kənzə məxfiyyən, mən bağlı bir xəzinə idim, fə əhbəbtu ən uğraf, istədim ki, mən tanınam. Və ardıca buyurur, fəxaləqtül xəlqə likey uğraf. Və mən insanları yaratdım tanınmağım üçün. Yəni, buradan bu qənaətə gəlmək olar ki, Uca Rəbbimiz öz potensial imkanlarını ortaya qoyması üçün, onun insanların bilməsi üçün bizi xəlq etmiş. Amma deməli, burada tanımaqla ibadəti də bir-birindən ayırmaq olmaz. Niyə ayırmaq olmaz? Deyə bilərik ki, ayədə buyurur ki, mən cinləri və insanları mənə ibadət etsin deyə yaratdım. Amma hədis qüdsüdə, müqəddəs hədisdə keçir ki, mən bağlı bir boğçu idim, xəzinə idim, istədim tanınam və insanları məni tanısın deyə insanları yaratdım. Deməli, buradan biz bir şey başa düşürük ki, əgər bir nəfər doğrudan da Allahı olduğu kimi dərk etmiş olsa, tanımış olsa, bizim dinimizdəki kimi canım Allaha qurban, malım Allaha qurban, balam Allaha qurban, amma bu qurban elədiklərinin içərisindən vaxtdan ona qurban eləyib ibadəti yerinə yetirə bilmirsənsə, deməli sən Allahı tanımamısan. Yəni, özün-özü Allahdırsan, özün-özü Allahdıcı ifadələrlə toxdaqlıq, sakitlik edirsən. Əgər insan Allahı tanısa, ona ibadəti qaçılmazdı. Yəni, məsələn, mən sənin mürsəl olaraq yüksək keyfiyyəti, insani şərəf və ləyaqəti duymuş olsam, səni çox sağlıqlı özümə borc biləcəm. Necə ola bilir? Məsələn, mənim üzüyüm barmağımdan düşüb yerə düşəndə, bunu biri götürüb mənə verəndə, mən ona çox sağ ol demirəm, bir insan olaraq təşəkkürümü ifadə edirəm sözlə, hərəkətlə. Yəni, əgər Uca Rəbbimizin bizə bu verdiyi nimətləri, can sağlığı niməti, ailə niməti, ata, ana, övlad, sağlamlıq, ən böyük ilahi nimətdir. Əgər sənin əlin yerində olmasaydı, bu mikrofonu mənə uzada bilməzdin. Əgər mənim nitqimdə qüsurum olsaydı, mən indi danışa bilməzdim. Əzizimiz, əgər o potensial imkana malik olmasaydı, bizim bu danışıqlarımızı çəkib işıqlandıra bilməz. Yəni, biz dərk eləsək ki, bunları bizə verən bir varlıq var, bir qüvvə var, o zaman biz onu tanımış olsaq, dərk etmiş olsaq, ibadət qaçılmazdı. Möhtəşəm bir sözlə, İmam Əli Əleyhissalamın sözü ilə istəyirəm, sonlandıram. Çünki fikir biraz genişdir, hərənin müxtəlif fikri ola bilər. Mən sadəcə bir ayə, bir hədislə istədim kifayətlənə. Buyurur ki, Ya Rəbbi, ma əbəddükə şövqən li cənnətikə və la xovfən li narikə, bəli vəcəddükə əhlən li əbadə. Sözün möhtəşəmliyinə baxın. Buyurur Allahım, mən sənə nə cənnətin şövqünə görə, məsələn, cənnətdə belə çaylar olacaq, hurilər, belə istirahət filan. Deyir Allahım, mən sənin behişdəki, cənnətdəki o konfortuva görə, o rahatlığa görə ibadət eləmirəm. Nə də cəhənnəmdəki vəhşətdən, dəhşətdən qorxaraq ki, od olacaq, kösək olacaq, bəhməndə belə eşitdiklər. Bunların da qorxusundan deyil.
nə cənnətindəki konfortuna, o rahatlığına, nə də ki cəhənnəmdəki qorxuna görə deyil, bəli vəcəttükə əhlən lil ibadə. Bəlkə mən səni ibadətə layiq bilirəm, sən buna layiqsən. Yəni, bu cənnəti, cəhənnəmi kənar qoyaq, səni dərk etdiyimdən, səni tanıdığımdan, özümə bunu sənə etməyə borclu bildiyimdən bunu edirəm. Ona görə qayıdıram sözümün əvvəlinə, mən insanlar, cinləri və insanları mənə ibadət etsin deyə yaratdım. İbadət, hədisi qüdsüdə də mən kuntu kənzən maxfiyyən fə ahbabdu ən orif. Mən bağlı bir xəzini idim, istədim tanınam və buyurur, fəxaləqtül xəlqə likey orif. İnsanları yaratdım ki, mən tanınım. Deməli, tövhidə etiqad məsələsi, Allahı tanımaq, tanıdınsa ibadət də ilə tanımaqla birlikdə olur. Allah bizi tövhiddə, Allahı tanımaqda möhkəm əqidiyə sahib olanlardan və heç zaman əyəvi büdürməyənlərdən qərar versin. Cümə gününüz mübarək olsun inşallah. Allah.